işe gidemezsin. Bilmem ki senin bir balan olmasan da kahraman. Şu ağaç her becer kadar. Senin oğlun tapşırır. Seni mənə yol aldı. Məhz onun sayesinde ordumuz zəfər çaldı. Salam şəhid anası. Sen necə qurulursan. Dağ boyu oğlun gedib yenə də dik durursan. Ağabbaq saçlarından nur tökülür nur ata. Həmişə qurulu ol. Həmişə dik dur ata.